Hamilə qadınlar dəniz məhsullarını yeməkdən çəkinməlidir. Həkimlərin sözlərinə görə civə tərkibli böyük və uzun ömürlü balıqlar ola bilər. Civə beyinə, sinir sisteminə və doğulmamış körpənin inkişafına zərər verir. Çiy və ya düzgün bişirilməmiş dəniz məhsulları bakteriyalar və parazitlərlə yoluxa bilər. Bura suşi və saşimi kimi qidalar daxildir. Bu, qida zəhərlənməsinə və hamiləlikdə ciddi fəsadlara səbəb olur. Bəzi dəniz məhsullarının tərkibində olan zərərli maddələr ola bilər ki, bu da körpənin inkişafına mənfi təsir göstərir. Hamilə qadınlar tamamilə dəniz məhsullarından çəkinməməlidir. Aşağı civəli balıqlar və tam bişmiş dəniz məhsulları omega-3 yağ turşuları və protein mənbəyi kimi faydalıdır.